Realda Siz Yaşat Fondunun bir illik fəaliyyətinə dair mətbuat konferansı keçirilir. Hazırda Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev çıxış edir. Sosial proqramları, sosial siyasəti vətən müharibəsi, Qarabağ müharibəsi dövründə şəhid olanların ailə üzvlərinə və yaralılarımıza diqqət və qayğı göstərmək əsas prioritet istiqamət olubdur. Bu istiqamətdə bu illər ərzində müxtəlif tədbirlər görülübdür. O cümlədən də vətən müharibəsindən sonra dövlətin əsas sosial siyasətinin əsas prioritet istiqamətlərindən biri də bu təbəqədə olan vətəndaşlarımıza ciddi sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində işlər görməkdən ibarət olur. İndi hörmətli Sahil müəllim daha detallı bu barədə məlumat verəcəkdir. Yaşatın yaranması ilə bağlı bilirsiniz, bu sahədə dövlət tədbirləri həqiqətən də çox şaxəlidir və buna baxmayaraq vətəndaşlarımızın, ümumiyyətlə xalqımızın nəcib keyfiyyətlərindən biri də xeyirxahlıq, birlik və yardım göstərməkdən ibarətdir ki, hər bir vətəndaşımız, ayrı-ayrı vətəndaş cəmiyyəti institutları, ayrı-ayrı təşkilatlar, xaricdə yaşayan azərbaycanlılarımız da öz adlarından, öz imkanlarından istifadə edərək şəhidlərimizin ali üzvlərinə, qazilərimizin müəyyən yardım, müəyyən xidmət göstərmək istəyirdilər. Və məhz vətəndaş cəmiyyətindən gələn bu sosial təklif, ayrı-ayrı vətəndaşlarımızın kütləvi müraciətini nəzərə alaraq Cənab Prezident tərəfindən bu sahədə mərkəzləşdirilmiş şəffaf və əlçatan operativ bir platformanın yaradılması üçün Yaşat Fondunu təsis etdi və fərmanla Yaşat Fonduna idarə edilməsi asan xidmətin tapşırıldı və qısa müddət ərzində ümumiyyətlə bu dövrdə Dövlət Agentliyinin özündə, agentliyin tabirində olan asan xidmət mərkəzlərində şəhid ailəsi üzvləri və qazilərimiz üçün xüsusi xidmət otaqları ayrıldı və bugünə qədər 4700-dən çox şəhid ailə üzvü və qazilərimizə növbədən kənar və xüsusi güzəşlərlə asan xidmətdə olan xidmətlərin təşkili həyata keçirildi. Bilirsiniz ki, onların müəyyən sənədləşmə prosesləri getməlidir, sığorta alınması ilə bağlı, digər müəyyən hüquqi statusdan alınması ilə bağlı və asan xidmətdə hansı xidmətləri əldə etmək istəyirlərsə, onlar tamamilə fərqli, xüsusi imtiyazlarla xidmətlərdən yararlanırlar. Eyni zamanda bu dövrə qədər də agentliyin ailə strukturlarında çox sayılı şəhid ailəsi üzvü, məcburi köçkün ailəsi üzvü və qazilərimiz çalışırdı, işə götürürdü və vətən müharibəsi iştirakçılarından da ümumilikdə 40 şəhidin ailə üzvü və 15 qazi dövlət agentində işlə təmin olundu və Yaşat Fondu 8 dekabr tarixindən yarandıqdan sonra bu fondun fəaliyyətinə də biz qazilərimizi və şəhid ailə üzvlərini cəlb etdi ki, bu həssas təbəqə ilə xüsusi, yəni həssaslıq və operativ qayda işləməni təmin edir. Yaşat Fondunun 11 nəfərdən ibarət himayəçilik şurası üzvləri var. Onlar cəmiyyətdə, ictimaiyyətdə kifayət qədər nüfuzlu tanınmış şəxslərdir. Bəziləri hətta xaricdə yaşayan azərbaycanlılarımızdır, amma öz xidmətlərini burada davam etdirirlər, göstərirlər və himayəçilik şurası ilə birgə biz müxtəlif Yaşat Fondunun fəaliyyətlə bağlı qərarlar verib icra edirik. Yaşat Fondunun işçi heyəti az öncə qeyd etdiyim kimi qazi və şəhid ailəsi üzvlərindən ibarətdir. Bəziləri aprel döyüşlərinin iştirakçılarıdır, bəziləri 1-ci Qarabağ müharibəsinin şəhid və qazilərinin övladlarıdır. Hal-hazırda bu fondun əsas işçi heyətindən ibarətdir. Qısa deməli 8 dekabrda fərman verildi və biz artıq yanvar ayından etibarən, 8 yanvardan etibarən Yaşatın portalını istifadəyə verdik. Hər birinizi bu portala daxil olmağa və təhlil etməyə dəvət edirəm. Portalın əsas 3 funksiyası var. Bir, müraciət edənlər elektron qaydada heç bir yerə getmədən müraciət edib dəstək tədbirlərini üçün müraciət edə bilərlər. Söhbət şahid ailə üzvlərindən və qazilərimizdən gedir. İkinci məsələ, iyanə etmək istəyənlər üçün burada bir imkan yaradılıb, iyanələrini etsinlər elektron qaydada. Və ən nəhayət hesabatlılıq və yaşata toplanan və yaşatdan xərclərin hər bir vəsaiti
ünvanlandığı, xərcləndiyi ünvan və xərclərini sübut edən texniki sənədlər hər biri hesabatlar bölməsində, yaşat portalında deməli görsənir. Bununla bağlı daha detallı növbəti təqdimatda göstəriləcəkdir. İlk işimiz təbii ki, bu kateqoriyada olan şəxslərin müəyyən edilməsi, onların problemlərinin müəyyən edilməsindən ibarət idi. Və biz keçən il dekabr ayının 15-dən etibarən bütün rayonlar üzrə 69 qrup müəyyən etdik və onlar 2916 şəhidimizin ailəsinə getdilər qısa müddətdə 2 həftə ərzində və 2 həftə ərzində biz ümumilikdə 3000-ədək şəhidimizin 16000-ədək ailə üzvləri ilə görüşlər keçirtdik. Onların çətinlik çəkdiyi mövzular üzrə qeydlərimizi apardıq və bizdə artıq 2020-ci il dekabrın sonuna tam mənzərə aydın oldu ki, hansı şəhidlərinə hansı cür yardımı göstərmək olar. Eyni zamanda 8110 çağrı mərkəzi yaradıldı. 8110 rəqəmin özünü də təsadüfi seçmədik. Bu 8 noyabr 20-ci ildir bizim zəfər günümüzdür. Və bu dövr ərzində çağrı mərkəzi vasitəsilə də biz müraciətləri qəbul etməyə başladıq. Beləliklə, Yaşad Fondu maksimum çalışdı ki, ümumiyyətlə şəhidlərimizin ailə üzvlərinə harasa dəvət etmədən biz onların yanına gedək və belə deyək, onların problemlərini müəyyən edək və həll istiqamətində dəstək göstərə bilək. Eyni zamanda kimlərsə müraciət etmək istəyirsə, portal vasitəsilə elektron qaydada müraciət edir. Və belə deyək, texnologiyadan, müasir texnologiyadan, portaldan istifadə edə bilməyənlər 8110 çağrı mərkəzinə zəng etməklə qeydiyyatdan keçib müraciət edə bilirlər. Bugünə qədər 65 milyon manata yaxın iadə olunubdur Yaşad Fonduna və onlardan 50 milyon manata yaxın xərc olunubdur və bu hər bir xərc ümumiyyətlə Yaşad Fondunda əsas 4 istiqamət üzrə məişət şəraitinin yaxşılaşdırılması, tibbi xərclərinin qarşılanması, təhsil xərclərinin qarşılanması və istehlak kreditlərinin qarşılanması istiqamətində xərclənir. Və biz bu gün hər bir bu 50 milyon manatlıq xərcin hər bir istiqamət üzrə geniş təhlilini və hesabatını sizə təqdim edəcəyik. Ümumilikdə isə 11.000-ə yaxın şəxsin 15.834 müraciəti bu günə qədər təmin olunubdur. Burada həm şəhidlərimizin ailə üzvləri var, həm də qazilərimiz, yaralılarımız var. Bilirsiniz ki, Yaşad Fondunun həm də subyekti, iki subyektdir əsas, şəhid ailəsi statusu almış vətəndaşlara xidmət göstərə bilər və müharibə əhli statusu almış vətəndaşlara xidmət göstərə bilər. Və bu status özü bir hüquqi bir prosedurdur və qanunvericiliklə bu statusu almaq üçün təbii müəyyən müddət tələb olunur və fond olaraq, bu ictimai bir fond olaraq biz statusu artıq alınmasını, rəsmi alınmasını gözləmədən biz ailələrlə görüş keçirib olan problemlərini biz qeydiyyata aldıq ki, artıq status verildən sonra biz o şəxslərə yardım, kömək göstərə bilər və belə deyək, daha operativliyi təmin etmək üçün. Və bugünə qədər qeyd etdiyim kimi 11.000 şəxsin 15.000-dən 16.000-ə yaxın problemini Yaşad Fondu bu bir il ərzində həll edibdir və bu proses davam edir. Türkiyədən, İsraildən həkim qrupları bura gətirildi, ağır yaralılarımız müayinə edildi. Buradan reabilitasiya və digər əməliyyatlar üçün 150-dən çox ağır yaralımız Türkiyəyə göndərildi Yaşad Fondu xətti ilə. Onların artıq böyük qismi sağalaraq vətənə geri qayıdıbdır. Haradasa 36 nəfər səhv etmirəmsə, indi Türkiyədə müalicəsini davam etdirir və onların bütün müalicə xərcləri, oradakı yaşayışının təmin edilməsi üçün minimum xərclər Yaşad Fondu tərəfindən qarşılanır. Eyni zamanda bilirsiniz ki, fond anlayışı ümumiyyətlə Azərbaycanda yeni anlayışdır və fond işi ilə bağlı ən böyük təcrübə Azərbaycanda Heydərəliyev fondudur və biz də öz yeni yaranında əsas təcrübəni, əsas iş qaydasını Heydərəliyev fondunun təcrübəsini öyrənməklə başladıq.
Və eyni zamanda Türkiyə Respublikasında, qardaş Türkiyə Cümhuriyyətində bilirsiniz ki, sırf qazilərlə və şəhid ailələrlə işləyən ayrı-ayrı böyük vakflar, fondlar fəaliyyətdədir. Hansı ki, onların rəhbərləri də hal-hazırda Bakıdadır bizim dəvətimizlə. Onlarla da görüş keçiririk və onlarla təcrübə mübadiləsi və müəyyən proqramların, xüsusilə də tibb istiqamətində və təhsil istiqamətində şəhidlərimizin övladları üçün və yaralılarımız üçün, qazilərimiz üçün bu istiqamətdə birgə proqramlar işləyib hazırlamağı düşünülür. Bunlar Türkiyə Silahlı Qüvvələrindən məxsus Əl-Ələ Fondu, Mehmetçi Fondu, Dayanışma Fondu və digər fondlardır. Hansı ki, artıq 100-lə yaxın bir yaşı var o fondların və çox ciddi təcrübələri və imkanları var. Hansı ki, Azərbaycanlı olan şəxsi vətəndaşlarımıza da, bu qəbirdə olan vətəndaşlarımıza da müəyyən dəstək göstərməyə hazırdırlar. Eyni zamanda ölkə daxilində biz iyan edən hər bir sıravi vətəndaşımıza, hətta biz baxırdıq 1 manat, 2 manat, 5 manat iyan edənlə var və öz imkanlarına görə daha çox iyan edən vətəndaşlarımız eyni zamanda şirkətlər, özəl sektor və dövlət orqanında çalışan əməkdaşların kütləvi iyanəsini biz gördük və fürsətdən istifadə edib hər birinə, hər bir vətəndaşımıza və hər bir şirkətə, özəl sektora, dövlət sektoruna öz dərin təşəkkürümü bildirirəm. Çünki sizlərin iyanəsi sayəsində bugün Yaşad Fondu qarşıya olan vəzifələri icra edə bilmişdir və bu icra prosesi də davam edir. Bundan əlavə biz çox sıx işlədiyimiz qurumlar oldu, xüsusilə də Əmək və Əhali Sosial Müdafiə Nazirliyi ilə çox sıx işlədik. Çünki dövlətin xətti ilə görülən işlər və Yaşad xətti ilə görülən işlər bir-birlə ciddi koordinasiya olunmalıydı və bu koordinasiyanı çox uğurla həyata keçirdik, keçirə bildik və bu proses davam edir. Diaspora Komitəsi xaricdə yaşayan azərbaycanlıların səfərbər olunmasında bu işdə mərkəzləşmiş qaydada Yaşad Fonduna dəstək göstərilməsinə çox böyük təşəbbüskarlıq göstərib və bilirsiniz, biz ilk marafon, ümumiyyətlə, ölkədə ilk xeyriyyə marafonu keçirildi bundan bağlı Diaspora Komitəsi ilə birgə və kifayət qədər faydalı oldu və bu prosesi də davam etdiririk. İcbari tibbi sığorta xidməti və onun tabirini göstərən təbib və onun strukturları çox ciddi dəstək göstərdi, xüsusilə tibbi xidmətin təşkili prosesində biz çox ciddi işlədik. Eyni zamanda burada adını çəkmədiyim digər dövlət qurumları və özəl sektor, hansı ki, Yaşad Fondunun adı gələndə çox böyük entuziazmla, çox böyük təşəbbüskarlıqla, enerji ilə bu ümumi fəaliyyətimizə töhfə verməyə çalışdılar və kifayət qədər də bizə dəstək oldular. Hər birinizə təşəkkür edirəm. Yaşad Fondunun əməkdaşlarına uğurlar arz edirəm. Bundan sonraki fəaliyyətində də əsas əlçatanlıq, operativlik və şəffaflıq prinsiplərini rəhbər tutmaqla bu müqəddəs vəzifəni borcu yerinə yetirməkdə uğurlar diləyirəm. Təşəkkürlər hər kəsə. Sağ olun. Təşəkkürlər Ölüm müəllim. Söz verilir Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayeva. Hörmətli həmkarlar, hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, ilk öncə mən öz adımdan və bütün həmkarlarım adından bütün şəhidlərimizin böyük hörmətlə anırıq və bütün müharibədə yaralanan, xəsarət alan əskərlərimizin, qəhrəmanlarımızın da tezliklə öz sağlamlığına qovuşmasını diləyirik. Yaşad Fondu həqiqətən də böyük bir yenilik yoldu Azərbaycanda və bu dövlət, xalq, ordu birliyinin növbəti bir təcəssümü oldu. Azərbaycan xalqı dövlətimiz tərəfindən yaradılan bu fonda böyük şövqlə dəstək verdi. Həm dövlət qurumları, həm özəl şirkətlərimiz, həm fərdlərimiz, həm xaricdə yaşayan soydaşlarımız və gözəl bir mexanizm ortaya çıxdı və bu mexanizmdə qısa bir müddət ərzində tam səfərbər olaraq şəhid ailələrinin, müharibədə xəsarət alan əskərlərimizin, zabitlərimizin, müharibə əlilliyi olan vətəndaşlarımızın
sosial rifahının yaxşılaşdırılması istiqamətində geniş spektrdə işlər gördü. Əlbəttə ki, bu tədbirlər hər biri, hamısı ümumi istiqamət olaraq da və individual fərdi olaraq da dövlətin həyata keçirdiyi dəstək tədbirləri ilə sıx uzlaşdırıldı. Azərbaycan dövləti post-müharibə dövründə ondan öncə olduğu kimi də ilk yerə Azərbaycan vətəndaşının rifahı məsələlərini qoydu və ölkə başçımız bu istiqamətə xüsusi diqqət verərək silsilə tədbirlər tapşırdı və icra etdi. İlk öncə Cənab Prezidentin fərmanı təsdiq olundu. Bu fərmanla şəhid ailələrinin, müharibə ailələrinin aylıq aldıqları Prezident təqaüdünün məbləği orta hesabla 60% artırıldı. Ardınca isə bütün dövlət qurumları səfərbər edilərək bu kateqoriyadan olan insanlarımıza dəstək tədbirlərinin həyata keçirilməsi tapşırıldı. Mən qısa məlumat vermək istərdim ki, post-müharibə dövründə ötən bu bir ildən biraz artıq dövr ərzində dövlətimiz tərəfindən şəhid ailələrinə, müharibə əlilliyi olan şəxslərə, müharibədə xəsarət alan vətəndaşlarımıza Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vasitəsilə hansı dəstək xidmətləri göstərilibdir. Bu dövr ərzində ümumilikdə 35 min şəxsə 41 min xidmət göstərilibdir. Və bu xidmətlərin içində ana xətti əlbəttə ki, sosial ödənişlər təşkil edir. 20 min biz şəhid ailəsi üzvünə, müharibə əlilliyi olan şəxslərimizə sosial ödəniş təyin etmişik. Və burada əlbəttə ki, bir şəxsə bir neçə ödəniş də olur. Həm əmək pensiyası, həm Azərbaycan Respublikası Prezidentinin təqaüdü və s. Yəni, ümumilikdə sayı olaraq götürsək, 10.202 şəxsə 20.341 sosial ödəniş təyin edildi. Bunun böyük hissəsi şəhid hərbi qulluqçularının ailə üzvləridir. 7.716 nəfərə 15.344 ödəniş təyin olundu. Eyni zamanda yaralılarımız əlilliyi olan şəxslər əhatə olundu. Eyni zamanda mülki şəhidlərimizin ailə üzvləri də əhatə olundu. Digər tərəfdən ölkə başçısının müvafiq fərman sərəncamları ilə böyük mənzil təminatı proqramı icra olunmağa başladı. Təkcə cari il ərzində şəhid ailələrinə, müharibə əlillərinə 2600-ə yaxın mənzil təqdim edilibdir. Və bu proses davam edir. İlin sonuna qədər də bu istiqamətdə tədbirlər icra olunacaqdır. Burada biz şəhid ailələri və müharibə əlilləri ilə yanaşı eyni zamanda sosial cəhətdən ən həssas kateqoriyada olan digər bir sıra əlilliyi olan şəxslərimizi də məzun evinin məzunlarında və digər şəxsləri də həyat edirik. Eyni zamanda 2021-ci ildə artıq 164 avtomobil məhz müharibə əlilliyi olan bizim əskərlərimizə təqdim edildi və onun da mütləq əksəriyyəti vətən müharibəsi dövründə xəsarət almış insanlarımıza əhatə elədi. Sosial-psixoloji dəstək proqramları ilə 10 min nəfəri əhatə etdik nazirliyi olaraq. Paralel olaraq reabilitasiya müəssisələrimizdə 1300 nəfər xüsusi xidmət, reabilitasiya xidmətləri gördü. 1082 müharibə əlinə də 10.779 müxtəlif reabilitasiya vasitələri təqdim edildi. 1000-dən artıq şəxs müərrikli oturacaqla təmin edildi və hər halda ən önəmli istiqamətlərdən biri olaraq müxtəlif əzalarını itirmiş qəhrəmanlarımızın elektron ən müasir 4-cü nəsil protezlərlə təminatı həyata keçirildi. Bugünə dək 163 müharibə əlilliyi olan bizim əskərimizə 174 elektron ən müasir 4-cü nəsil protezlər təchiz edilibdir və çox cüzi bir sayı qalıbdır. Təqribən növbəti 15 gün ərzində də demək olar ki, o sayca protezləşə bilən bütün əzalarını itirmiş əskərlərimiz əhatə olunaraq yekunlaşacaqdır. Təqribən 12-17 arası daha protezin qoyulması planlaşdırılır. Və bu protezlər onları tam şəkildə həm əmək bazarına, həm də gündəlik həyata inteqrasiya edə biləcək funksionallığa malikdir ki, onun da sosial şəbəkələrdə və mediada müxtəlif video şərhləri ilə hər halda tanış olmuşuz. Digər ana bir istiqamət olaraq məşğulluq proqramları götürüldü. Çünki döyüşlərdə iştirak etmiş
şəhid olmuş, xəsarət almış vətəndaşlarımızın əmək bazarına inteqrasiyası, onların dayanıqlı gəlir əldə etməsini təmin etməyi önəmli hədəf olaraq qarşımıza qoymuşduq və bu istiqamətdə də qeyd edim ki, 5500 artıq nəfər şəhid ailəsi üzvü və müharibə və xəsarət almış vətəndaşımız, əskərlərimiz özünü məşğulluq proqramına cəlb edilib. Əlavə olaraq 2500 nəfər işlə təmin olunubdur. Bu ikisi birlikdə 8000-ə yaxın bu kateqoriyadan olan insanlarımızın aktiv məşğulluq tədbirlərlə əhatə olunmasını göstərir. Digər tərəfdən isə ölkə başçımızın çağırışı ilə yaradılan, elan edilən məşğulluq marafonu təşəbbüsünə də bizim ictimaiyyətdən çox ciddi maraq göstərildi və qısa bir müddət ərzində, cəmi 3 aylıq dövr ərzində 590 işə götürən yəni şirkətlərimiz 3700 vakansiyanı məşğulluq marafonunda yerləşdirdilər və bugünə də ki artıq 1300-ə yaxın şəhid ailəsi üzvü və müharibədə xəsarət alan vətəndaşımız bu mexanizm vasitəsilə işə düzəlib. Yəni həm məşğulluq marafonunu, həm məşğulluq agentliyinin deməli həyata keçirdikləri tədbirləri birgə götürsək, artıq 9300-dən artıq vətəndaşımız, bu kateqoriyadan olan vətəndaşımız daimi işlə təmin olunubdur. Bu da bir daimi prosesdir. Bu növbəti mərhələlərdə də onların ehtiyacları, istəkləri çıxdıqca iş yerlərini dəyişmək istəyənlər olacaqdır. Bilik bacarıq əldə edib daha fərqli işlərdə işləmək istəyənlər olacaqdır. Bu proses də davamlı olaraq icra ediləcəkdir. Və bir də xüsusi mexanizm olaraq mən Vahid Əlaqələndirmə Mərkəzini qeyd etmək istəyirəm. Ölkə başçısının 25 iyun tarixli fərmanı ilə Vahid Əlaqələndirmə Mərkəzi yaradıldı və bu Vahid Əlaqələndirmə Mərkəzində 7 mərkəzi icra hakimiyyəti orqanının və yerli icra hakimiyyəti orqanlarının xidmətləri toplandı. 26 istiqamət üzrə xidmətləri toplandı. Bu Vahid Əlaqələndirmə Mərkəzləri artıq qısa bir müddət ərzində cəmi Cənab Prezidentin fərmanından 2 ay sonra avqust ayının sonlarında fəaliyyətə başladı. Bakı şəhərini artıq tam şəkildə əhatə edir. Eyni zamanda Abşeron Sumqayıtı da əhatə edir. Vahid Əlaqələndirmə Mərkəzləri DOST mərkəzlərində yaradılıbdır. DOST-da artıq bütün müvafiq dövlət qurumlarımızın aidiyyəti nümayəndələri də təmsil olunur. Bu Vahid Əlaqələndirmə Mərkəzi vasitəsilə ötən 3 aylıq dövrdə 4163 şəxsə xidmət göstərilmişdir. Yəni, və bu say daima durmadan artır, həm maarifləndirmə baxımından genişləndirilmiş məlumat təqdim olunur, həm də eyni zamanda bunun şəbəkənin regionlara yayılması ilə daha çox ərazilərimizi biz əhatə edə bilirik. Paralel olaraq da elektron sistem olaraq Zəfər alt sistemi və Vahid Vətən müharibəsi elektron sistemi yaradıldı. Burada bütün şəhid ailəsi üzvlərimizin vətən müharibəsində xəsarət almış bütün yaralılarımızın məlumatları mərkəzləşdirilərək toplandı və müxtəlif dövlət orqanlarının icra etdiyi müxtəlif dəstək proqramlarının vahid... Hər şey öz axar.